Salam əziz izləyicilərim, bugün mən çox rahat bir səhər yeməyi hazırlayacağım. Türk mətbəxinə aid muhlama reseptini sizlə paylaşacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlanmasına. Bunun üçün bizə lazımı alt hissəsi biraz qalın olan tavada daha yaxşı olur. 2 xörək qaşığı kərə yağı əlavə edirəm və 2 xörək qaşığı dolu qarğıdalı unu əlavə edirəm. Bunları unu, qarğıdalı ununu yağla biraz belə qızardıram. Baxın, biraz qızarır. Rəngi dəyişləndə o vaxtı demək olar özü qovrulmağı hazırdır. Baxın, bu cür belə qızaranda otaq temperaturunda 1 stəkan sudu, hissə isə əlavə edirəm bura, qarışdırıram ki, un dumurlanmasın, qalan suyu da əlavə edirəm və belə yaxşı qarışdırıram, un tam açılsın. Duz əlavə edirəm, yarım çay qaşığından da az. Belə qarışdırıram. Və saçaq pendiri düzürəm üzərinə. Sarı pendirlə də əvəz edə bilərsiniz. Və pendiri belə düzəndən sonra hardasa bir 2-3 dəqiqə belə gözləyirəm. Pendir tam əriyir. Görür ki, pendir tam, hiss olunur ki, tam əriyir, o vaxtı qarışdırırıq. Çox dadlı bir yeməkdir. Səhər yeməyinə daha da bir gözəl olur. Adətən uşaqlar çox xoşlayır sarı pendiri əridib yeməyə. Amma bu cür hazırlasaz, qalanda da bu bərkimir, çox yumuşaq bir, ləzzətli bir yemək olur. Baxın, tam hazırdır. Soyulsa da yenə qəşən dartılır. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.